Bugün kişiler arasında basketbol üzrə Azərbaycan çempionatında 12-ci turun oyunları keçiriləcək. 3 həftəlik yaradan sonra komandalar növbəti qarşılaşmalarına çıxacaqlar. Ölkə birinciliyində mübarizə aparan Gəncə komandasının rəqibi bu tur Atletik klubu olacaq. Qərb kollektivi 5-ci turda atletləri 91-79 hesabı ilə məğlub edib. Gəncəlilər eyni uğuru təkrarlayaraq bu qarşılaşmada da qələbə qazanmaq arzusundadırlar. Ancaq Nizami yurdunun komandasını 2 xal geridə izləyən Atletikdə vəziyyətini yaxşılaşdırmaq üçün qalib gəlməyə çalışacaq. Bu baxımdan qarşılaşmanın maraqlı keçəcəyi gözlənilir. Qeyd edək ki, 17 xalı olan Gəncə turnir cədvəlində eyni xala Malik Sərkərdə ilə birlikdə 3-cü, 4-cü pillələri bölüşür.